Siz bilirsiniz ki, bu haqda biz dəfələrlə danışmışıq və atəşkəsin pozulması istisna olunmurdu. Belə olduğu halda, əlbəttə, atəşkəsin bu formada pozularaq proseslərə müdaxilə etmək istəyən qüvvələr aktivləşir və Ermənistanda gedən proseslər də artıq onu göstərir ki, yəni bu bir-birinə bağlı ola biləcək proseslərdir. Ermənistanda gedən nümayişlər və etirazlar da Azərbaycana 4 kəndin qaytarılması, demilitasiya, demarkasiya prosesinin aparılması ilə başlayıb və ondan sonra da bilirik ki, müxalifət, müxalif qüvvələr revanşistlərlə əlbirdir. Revanşistlərin də niyyətini bilirik. Əlbəttə, sülh müqaviləsini əngəlləmək üçün yeganə yol məhz atəşkəsi pozmaq, təxribatı törətmək və bununla da bağlı bilirsiniz ki, son zamanlar həm Azərbaycan Respublika Müdafiə Naziri cənab general-polkovnik Zakir Həsənov, həm Sərhəd Xidmətinin rəisi cənab general-polkovnik Elçin Quliyev bununla bağlı mütəmadi olaraq tapşırıqlar verir, ayıq sayılığı artırır və lazım olan əlavə tədbirlər də bununla bağlı görülür. Və ona görə də istər Naxçıvanda, istər Kəlbəcərdə, istər hansı yerdə olur olsun, atəşkəsin pozulması Azərbaycan tərəfindən layiqincə cavablandırılır.